Dünyanı tesiri altına alan koronavirüs pandemiyası hakkında Finlandiyalı alimler araştırma edip bir gaz sfera Azadına da haber verir ki Alto Universitetinin alimleri askırma ve özgürekten sonra havaya sepelenmiş mikro damcıların kapalı vaziyette havada neçə dəqiqə kalmasını vizual simülasyası ile təhlükənin dərəcəsini nümayiş etdirib. Həmin görüntülərdə virusun necə ötürüldüyü göstərilib. Koronavirus xəstəsinin supermarketdə askırdıqdan sonra mikro damcıların 3 kvadrat metr məsafəyə yayıldığı, bir neçə dəqiqə havada qaldığı müşahidə edilib. Professor Willie Wanning qapalı məkanlarda mümkün qədər Çox qısa müddət qalmağı, günlərini evdə keçirməyi tövsiyə edib